bəzən bizə elə gəlir ki, sanki hər şey bizim əleyhimizə işləyir. Lazım olan, planlaşdırdığımız şeylərə əvəzinə, bizə qətiyyən lazım olmayan hadisələr baş verir. Bu işin tərs gətirməsini çox vaxt Murphy qanunları ilə izah edirlər. Bəs nədir bu Murphy qanunları? Bunun elmi bir izahı varmı? Murphy qanunu nədir bilirsiniz? Yəni harası gecikmək ya nəyisə planlaşdırıb alınmamağı? Yox, mən bilmirəm. Murphy qanunu istədiyimiz hər şeyin əks olmasıdır. İnsanın başına gələn təsirlər Murphy qanunudur. İstədiyimiz bir şeyi yəni yerinə yetirə bilməməkdir. Məsəl üçün avtobusun arxası üstə gedib o çata bilməmək, corabın bir tayını tapa bilməmək belə bir şey. Amerikalı bir mütəxəssisin, yəni mühəndisin bir səhv nəticəsində dediyi bir sözlə, yəni məşhur bir sözdür həmin söz, tərs gedəcək bir şeylər varsa mütləq o işlər tərs alacaqdır sözündən gəlmişdir. Ancaq bunu qanun şəklində Amerikalı professor doktor Step adlı bir doktor qanun şəklində salmışdır, ancaq bunun heç bir yerdə qanun rəsmi şəkildə deyil, sadəcə olaraq yəni, buna yazılmamış qanunlar deyirik. Bir dəfə məktəbə tələsirdim, məktəbə getdiyim yerdə 4 avtobusunu gözləyirdim, o da avtobus mən çatanda getdi. Harasa getmək istəmişəm, hava körlənə və ya nəsə işim çıxıb, belə bir şey. İşə gezişirəm, məsələn, soramı tapmıram, soruşuram evdən, evdəşlər gəldi, ya bədədir. Əslində, Murphy qanunları uğursuzluq qanunları deyil. Biz harada necə davranmalı olduğumuza diqqət eləməli olduğumuz məqamları açıqlayır bu qanunlar. Sadəcə olaraq bunu düzgün qiymətləndirməliyik. Bizdə belə bir deyim var. Mərdimazarı axtarmaqla deyil ki, yəni sən işində ol, tərsliklər, maniyələr özü gəlib səni tapacaq. Murphy qanunlarını deyə bilmərəm, amma artıq çoxdan elmi cəhətdən sübut olunub ki, təsir əks təsir yaradır. Deməli, işimizin uğurlu olması üçün daim müsbətə köklənib maniyələri dəf etmək hünərində olmalıyıq. Fidan Muradlı, Kamran Layıcov, Gəncə.